Qadın təbiətcə ana, həyat yoldaşı, bacı, övlad kimi nəcib xüsusiyyətlərə sahib olan zərif məxluqdur. O, eyni zamanda müasir dövrümüzdə cəmiyyətin fədakar, çalışqan və işgüzar üzvüdür. Sadalanan bu xüsusiyyətlər qadına qarşı xüsusi münasibət, diqqət və qayğı tələb edir. Bu baxımdan qadının cəmiyyətdəki rolu daim diqqət mərkəzində olan vacib məsələlərdən biridir. 1910-cu ildə Kopenhagen'da keçirilmiş Sosialist Qadınların 2-ci Beynəlxalq Konferansında Beynəlxalq Qadınlar Gününün təsis edilməsi haqqında qərar qəbul edilmişdir. Həmin vaxtdan etibarən 8 mart tarixi bütün ölkələrdə həm də sülh uğrunda mübarizədə həmrəylik günü kimi qeyd olunur. İlk dəfə bu bayram 1911-ci ildə Almanya, İsveçrə, Avstriya və Danimarkada keçirilmişdir. Azərbaycanda isə 1917-ci ildən 8 mart Qadınlar Günü kimi bayram edilməyə başlanılmışdır. Azərbaycan qadınının keçmiş olduğu yol çox böyük və qürurvericidir. Vətən və namus uğrunda fədakarlıq göstərmiş mərd Azərbaycan qadınlarının qəhrəmanlıq xatirələri tarixdə şərəfli səhifələr açmış, böyük ədiblərin qələmində səslənmiş, dillərdə dastan olmuşdur. Hələ eramızdan 800 il əvvəl Türk sərkərdə qadını Tomris Azərbaycana hücum etmiş işğalçıları məğlub etmişdir. Azərbaycan qadınlığının qəhrəmanlıq tarixi Nizami Gəncəvinin əsərlərində, onun zəngin poemalarındakı unudulmaz misralarda da öz əksini tapmışdır. Azərbaycan qadını tarixən öz zəkası, hünəri və qeyrəti ilə hər bir dövrün aparıcı qüvvəsi kimi parlamışdır. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti dövründə Şərqdə ilk dəfə olaraq Azərbaycanda qadınlara seçki hüququ verilmişdir. Müasir dövrümüzdə ölkənin ictimai-siyasi, iqtisadi, mədəni həyatında qadınlar fəal şəkildə iştirak edirlər. Dövlət müstəqilliyinin bərpasından sonra Azərbaycan 1991-ci ildə rəsmi şəkildə qadınlara qarşı münasibətdə ayrı-seçkiliyin bütün formalarının aradan qaldırılması haqqında beynəlxalq konvensiyaya qoşulub. 1998-ci ildə isə Qadın Problemləri üzrə Dövlət Komitəsi yaradılıb. Respublikamız həmçinin BMT-nin Qadın Məsələləri üzrə Komissiyasının tam hüquqlu üzvüdür. 8 mart bütün dünyada qadınların bərabər, azad və rahat yaşam istəklərini dilə gətirdikləri xüsusi bir gündür. Daha müasir və sağlam cəmiyyətin formalaşması üçün qadınlara hər zaman ehtiyac var. Bayramınız mübarək, əziz qadınlar!